Ucar rayonunun Şahlıq kəndinə küçə qaz xətlərinin çəkilişi işləri yekunlaşmaq üzrədir. Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq Respublikanın digər şəhər və rayonları kimi Ucar rayonunun Şahlıq kəndində də qaz təsərrüfatına dair işlər görülməkdədir. Sokar Azərqaz Təsərrüfat Birliyinin Təmir Tikinti İdarəsi tərəfindən nəzərdə tutulmuş layihə üzrə kəndin küçə və daşıyıcı qaz xətlərinin çəkilişi işi icra olunur. Biz Sokar Azərqaz Təsərrüfat Birliyinin Təmir Tikinti İdarəsi Birqadası olaraq Ucar rayonunun Şahlıq kəndində nəzərdə tutulmuş layihə üzrə 18 min metr qaz xətlərinin küçə və daşıyıcı qaz xətlərinin çəkilişini demək olar ki, yekunlaşdırmışıq. Hal-hazırda boyama və betonlanma işləri aparılır. Yaxın günlərdə işlərin tam yekunlaşdırılması nəzərdə tutulub.